Axşamınız xeyir, dəyərli izləyicilər. Bugün sifət proqramı ilə efirdəyik. Adətən əvvəllər həftə arası hər gün, demək olar ki, birinci gündən şənbə gününə qədər söz arası proqramı təqdim olunur. Amma artıq üçüncü həftədir ki, biz Fikrət bəy ilə birlikdə sifət adlı bir layihəni başlamışıq. Güman edirəm, bizi davamlı olaraq izləyən, təqib edən izləyicilərimiz, dinləyicilərimiz bunu bilirlər. Və təbii ki, bu gün də Fikrət bəy ilə birlikdəyik. Axşamınız xeyir Fikrət bəy, xoş gördük. Axşamınız xeyir Qəmmət bəy, xoş gördük. Xoş gördük tamaşaçılara. Və dəyərli izləyicilər, demək biz qayda deyəsən belədir ki, bir əvvəlki proqramda, yəni Sifət adlı bu proqramda hər dəfə bir fərqli adam haqqında danışırıq, amma növbəti proqramda kimi müzakirə eləyəcəyimizi təqdim eləyirik, elan eləyirik ki, bəlkə izləyicilərin, Azərbaycan cəmiyyətinin müxtəlif çevrələrində təmsil olunan insanların növbəti müzakirənin predmeti olacaq sifət haqqında, şəxs haqqında hansısa məlumatları olduq. Adətən bu taktikada özünü doğruldur və biz Yaqub Eyyubovu keçən dəfə elan etmişdik. Çoxları üçün belə bəlkə də əhəmiyyətsiz bir figur kimi görünə bilər baş nazirin birinci müavini olan Yaqub Eyyubov, amma qətiyyən elə deyil. Yaqub Eyyubov Azərbaycan hakimiyyətinin çox önəmli figurlarından biridir. Hətta mən deyərdim ki, baş nazir Novruzdur da, bəy onun adı elə deyilmi? Novruz Məmmədovdan bir neçə dəfə İlham Əliyev üçün, İlham Əliyevin hakimiyyəti üçün əhəmiyyətli sayılacaq bir kadrdır. Kimdir bu Yaqub Eyyubov? Bunun haqqında mən qısa Fikrət bəyə etiraz eləmişdənsə, təbii həm də davamlı olaraq, belə deyək, bunun tərcümeyi halından bir nəfəsə danışan deyiləm, amma bir giriş üçün hər halda məlumat verim ki, Eyyubov Yaqub Abdullahoğlu 24 oktyabr 1945-ci ildə Mingəçevir şəhərində anadan olub, ixtisası inşaat mühəndisidir. Texnika elmləri doktorudur, əlbəttə bütün digər hakimiyyət nümayəndələri kimi bu da professordur. 1994-cü ildə Beynəlxalq Mühəndis Akademiyasının akademiki seçilib, onun biografiyasında yazıldığı kimi Beynəlxalq Mühəndis Akademiyası və bu qəbildən olan bir sıra başqa beynəlxalq elmi və ya pseudo elmi strukturlar var ki, onların, məsələn, UNESCO kimi də deyək ki, məsələn, UNESCO pul alır, kimisə xoşməramlı səfir təyin edir. UNESCO bir qədər, ümumiyyətlə, təkcə UNESCO yox, BMT-nin bütün digər əsas strukturları da olduqca korrupsiyalaşmış beynəlxalq təşkilatlar sayıldığına görə, onlar adətən bu cür titulları pulla paylayırlar. Yoxsa hansısa xüsusi bir, belə deyək, fərqli göstəricisinə planına görə verilmir. İndi mən iddia eləmirəm ki, Yaqub Eyyubov da təxminən həmin qayda ilə alıb, amma ehtimal eləmək olar. Çünki bildiyim qədər onun heç yüksək səviyyədə elmi uğurlar qazanması üçün macalı da olmayıb. Tələbə vaxtı, belə deyək, Komsomolda olub, Komsomolda o vaxt Komsomolun fakültə Komsomol komitəsinin katibi olub. O vaxtda bu cür, belə deyək, ictimai vəzifələr, hansı tələbələr ki, belə ictimai vəzifələri daşıyırdılar, onlar bir qayda olaraq, belə deyək də, təhsili elə-belə yola verirdilər. Təşkilatçı, fəal ictimaiyyətçi deyə müəllimlər də onlara nə eləyirdi, güzəşt eləyirdi. Sonradan da heç açığı bunun, yəni Yaqub Eyyubovun ciddi elmi, ardıcıl elmi fəaliyyət göstərmək üçün macalı olmayıb, biografiyasında belə yazılır. Bir müddət, nə bilim, müəllim, baş müəllim falan kimi vəzifələrdə işləyib, hətta, deyəsən, yarım ştatla əvvəlcə başlayıb elmi pedagoji fəaliyyətinə İnşaat Mühəndisləri İnstitutunda. İlk, deyəsən, mən bilmirəm, bunun ilk, belə deyək, dövlət, hökumət vəzifəsi nə olub, amma mən eşələdim, baxdım ki, ilk dəfə bunu, deyəsən, ciddi qabarıq sayıla biləcək bir vəzifəsi olub, bunun 93-cü ildə təyin olunub,
Ay yox, üzr istəyirəm. 99-cu ilin iyul ayının 10-unda Azərbaycan Respublikası vəzifənin adı da o qədər uzundur ki, dövlət sənayedə işlərin təhlükəsiz görülməsinə nəzarət və dağ mədən nəzarəti komitəsinin sədri vəzifəsinə təyin olunub. Orada da az işləyib. 99-cu ilin iyul ayından 2003-cü ilin dekabr ayına qədər, yox, fevral ayına qədər üzr istəyirəm. Sonra baş nazirin müavini təyin olunub birdən-birə, oradan da sonra baş nazirin birinci müavini. Fikrət bəy, sizin təqdimat nədir? Niyə bu adam ümumiyyətlə baş nazirin müavinidir? Bunun hansı özəllikləri var ki, belə dırmaşdırıb gətiriblər? Bəzi şayiələr var ki, bu ya bəylər Əyyubovun nəslindəndir, bəlkə də familiya oxşarlığından deyirlər. Açığı mən o qədər də inanmıram. Yox, qətiyyən, bəy, hətta yəni çox adam belə deyək ki, bəlkə də nə zamansa Yağıb Əyyubov özünü Bəylər Əyyubovun əmisi oğlu kimi qələmə verə bilərdi, yəni. Amma reallıqda ondan ibarətdir ki, Yağıb Əyyubovun əsli Goranboyludur və o Mingəçevir şəhərində doğulubdur, əsli də Goranboydandır. Yəni, ümumiyyətlə onun belə deyək ki, indi Ermənistan adlanan əraziyə oradan heç bir aidiyyəti yoxdur. Və ümumiyyətlə Goranboy kəncə basılır. O əslən qərbi Azərbaycanlı deyil, elə demək. Amma bir üst söhbət də gəzirdi ki, mən bayaq bəylər Eyyubovla bağlı, yəni o Eyyubovlarla bağlı olduğu barədə şayiələri dedim. Əlbəttə, şayiə kimidirsə, təsdiq olunmayıbsa, bunu elə belə də təqdim edirəm ki, belə söz söhbət gəzir. Amma bir də belə söz söhbət var ki, bu 7 oğul istərəm filmi var Asəmədur, onun sistemarisi əsasında çəkilmiş. Həmin filmdə Sarı Şəmistan bir obrazı var, kommunist Sarı Şəmistan. Onun cuya nəvəsidir kimi belə söhbətlər də gəzir. O söhbət gəzir, bəli. Hətta ondan sonra yadınızdaysa bir müddət əvvəl, yəni hələ baş nazirin müavini təzə təyin olunmuşdu 2003-cü ildə və həmin dövrdə demək Rey Kərim oğlu, bu Əlillər Cəmiyyətindən Əlillər qəzetinin baş redaktoru bununla bağlı bir yazı yazmışdı, anası erməni haqqında belə bir fikir də formalaşdırmışdı, həmin məsələləri faktora toxunmuşdu və Yağıb Əyyubov bunu görüşə çağırmışdı, evinə hətta belə deyək, girov kimi götürmək istəmişdi, səhv eləməmsə telefonunu mikrofonunda qırmışdı. Yəni ki, bu Yağıb Əyyubovla bağlı, ümumiyyətlə bu onun nəslinlə bağlı orada deyilir. Və təbii ki, siz bilirsiniz ki, bax, yəni ola bilsin ki, Azərbaycan insanının bununla bağlı biraz təsəvvürü azdır, amma bütün siyasi dairələrdə və xüsusilə də sizin kimi jurnalist çox yaxşı bilir ki, Heydər Əliyev boşuna heç kəsi seçib gətirib vəzifəyə qoymaz. Yəni, ya onun bir tərəfi Kürd olmalıdır, ya onun bir tərəfi KQB-nin nə zamansa babası NKVD-də, KQB-də agent işləməlidir. Yəni, elə bir olmalıdır ki, o həmin, belə deyək ki, o yolları keçmiş olsun, belə deyək, o həmin yolları. Və Yağıb Əyyubov da təbii ki, gətirilib vəzifəyə. Mən sizlə keçən dəfə elan olunandan sonra ki, biz Yağıb Əyyubovu müzakirə edəcəyik. Və mən başladım Yağıb Əyyubovla bağlı maraqlanmağa, Azərbaycandakı əlaqələri işə saldım. Ümumiyyətlə, bunun o Əyyubovlarla yəni, əlaqələri tamamilə təşrib olundu. Yəni, tamamilə dedilər ki, yəni, bu adamın familiya sadəcə olaraq soya deyinidir, amma bu adamın Əyyubovlara heç bir aidiyyatı yoxdur. Və o sorudan mənim üçün maraqlı oldu ki, doğrudan mən də bəlkə fikirləşirdim ki, bu araşdırmanı aparana qədər, bəlkə də bu şəxsin Əyyubovlarının nəsə bir bağlılığı var. Və hətta belə deyək ki, Bəylər Əyyubova yaxın qohumlarından bəzilərindən əlaqə saxladım. Soruşdum ki, yəni sizin bu adda qohumunuz varmı? Yəni şəxsi əlaqə münasibət olan şəxslərdən. Onlar deyir ki, yox, qətiyyən yəni bu adamın bizə heç bir aidiyyatı yoxdur. Ümumiyyətlə, Bəylər Əyyubov belə bir şəxsdə, belə deyək ki, bu Bəylər Əyyubovun kurasiyasında deyil. Və mən maraqlandım ki, yaxşı, o zaman necə ola bilər ki, əslən Gəncə Basarlı olan, ümumiyyətlə bu Yağıb Əyyubov gəlib vəzifəyə çıxıb, siz də bəyək onun tərcümə halını oxudunuz ki, yəni çox, belə deyək ki, müəllimlik, yarımçılar, işlər, bu cür olmuşlar. Amma bəy, mən bir üzr istəyirəm burada, bir haşiyə girəyim. Bu adam sizin, mən əslində bayaq dediyiniz o sözün qüvvəti kimi demək istəyirəm ki, Heydər Əliyevin birinci dönəmində kadroya çox, hər halda kadroya daxil edilib. 1973-cü ildə institut, söhbət yəqin burada Politexnik İnstitutundan, əlbəttə Politexnik İnstitutundan gedir. İnstitut partiya komitəsi katibinin müavini olub. Heydər Əliyevin birinci katib olduğu zaman Azərbaycanda. Fatiki rayon statusu vardı bu universitetin və institutların partiya komitəsinin.
Orada bu adam partiya komitəsinin elə bir raykomun müavini olub da, bu Heydər Əliyevin icazəsi olmasa və birbaşa göstəriş olmasaydı, qətiyyən bu adama belə bir vəzifəni orada verməzdilər. Yəni partiya strukturlarında da vəzifəyə o vaxtdan başlayıb, Heydər Əliyevin zamanında, onu demək istədim, üzr istəyirəm, Bəli. davam edin. Yəni ki, Heydər Əliyev təsadüfən heç kəsi gətirib vəzifəyə qoymaz, hansısa bir keçmişdə nədirsə bir bağlılıq olmasa. Və bu səbəbdən mən bu Yaqub Eyyubovla bağlı şübhələrim var idi. İndi siz çox sağ olun ki, o həmin məqamı dediniz ki, məsələn, bu Sovetin dövründə də bu bağlılığı olubdur. Partkom Ümumiyyətlə, olur da bey, partkom. Öyle bir bəli. şey değildi. Və partkom olursa demək bu ümumiyyətlə Sovetin həm təhlükəsizlik sisteminə, həm də ki, ideoloji sisteminə birbaşa bağlı adamdır. Bundan əlavə mən ümumiyyətlə bunun yüksəlişini, bununla bağlı, bunun hardan əlaqələri olacağını araşdırdım. Çox maraqlı bir məlumat əldə elədim ki, bunun əslində demək bu Ramiz Mehdiyevin kadrı hesab olunur, ümumiyyətlə Yaqub Eyyubov və hal-hazırda bu gün də Ramiz Mehdiyevin kurasiyasında olan bir dənə kadr hesab olunur və bunun Ramiz Mehdiyevlə bağlı hardan əlaqələri var, mən bunu soruşdum, maraqlandım və Ramiz Mehdiyevlə əlaqələri belə oldu ki, Ramiz Mehdiyevin həyat yoldaşı bildiyiniz kimi Gəncədən olub, yəni bu əslən Gəncədə doğulmuş erməni milliyyətə məxsus şəxsdir. Və onun Ramiz Mehdiyevin həyat yoldaşının SSR-nin keçmiş birinci katibi, ilk prezidenti Mikhail Qorbaçovun köməkçisi Şahnazarovun doğmaca bibisi qızı olduğu bildirilir ki, yəni həmin dövrdən Bu bu şaiyədir, yoxsa arada gəzən belə yarı yox, bu mən deyim söhbətini? keçmiş Komünist Partiyasının aktivlərindən olmuş şəxslərdən birinin verdiyi məlumatdır. Belə Şahı qəbul eləyə herhalde. Şayi olaraq keçmir. Sadəcə orada da informasiya olaraq bildirilir ki, yəni ki, bu cür bir əlaqə və Şahnazarov həmin dövrdə hansı ki, SSR-i dağılan müddətdə və ondan sonrakı dövrdə böyük bir rıçaqlar salıb Rusiyanın daxilində və o cümlədən Kremlində. Çox böyük bir dayaqlara malik olur deyilir. Və bu dayaqlar bu təhsil dairələrindən yaranan rıçaqlardan istifadə edərək Ramiz Mehdiyevin sonradan hakimiyyətdə yüksək vəzifə tutması bir sıra kadrların məsələn gətirilib birbaşa vəzifəyə təyin olunmasına gedir. Həmin dövrdən hansı ki Sovet dövründən davamlı olaraq Rusiya gedib gələn Yaqub Eyyubovun da məhz bu əlaqələr, yəni ki bu əlaqələrlə həm oradakı Şahnazarov və onun ətrafındakı keçmiş Komünist Partiyasından qalma belə deyək, elita ilə əlaqələr yaranır. Və həmin elitanın zəmanəti nəticəsində Yaqub Eyyubov Azərbaycan hakimiyyətində başlayıb müəyyən bir postlara doğru çəkilməyə. Və burada maraqlı detal nədən ibarətdir? Məsələn, Yaqub Eyyubovun 2003-cü ildən sonrakı fəaliyyəti həmin dövrə qədər, 2003-cü ilə qədər. Yaqub Eyyubov böyük, belə deyək, oyuna salınmağa ehtiyat olunurmuş, çünki Heydər Əliyevə görə. Amma ki 2003-cü ildə Heydər Əliyev, çünki Heydər Əliyev bu historiyanı belə deyir, bu tarixi çox yaxşı bildiyi üçün buna görə ola bilsin ki, ya və ya o funksiyanı Heydər Əliyevin özü yerinə yetirdiyi üçün o əlaqələri, yəni belə bir şəxsin olacağına ehtiyac olmuyor. Amma 2003-cü ildən sonra, 2003-cü ildə Yaqub Eyyubov başnazirin müavini təyin olunub və Yaqub Eyyubov niyə başnazirin müavini təyin olunub sualı çox maraqlıdır. Yəni niyə məhz başnazirin müavini və niyə məhz ölkəyə gəlib gedən şəxsləri Yaqub Eyyubov qarşılamalıdır prinsipi olur. Mən buna yenə həmin o kommunistlərə və bu gün də Azərbaycanda yaşayan kommunistlərə, keçmiş kommunistlərə sual etdim ki, bəs gəlin aydınlaşdıraq görə niyə məhz Yaqub Eyyubov? Çünki məsələn, adətən bəzən indi o təbii ki, insanın fiziki qüsurları ilə bağlı biz fikir deyə bilmərik. Hər bir insan Allah yaradır. Amma ki, ölkəyə gələn və gedən şəxsləri qarşılayan şəxs həm də ölkənin simasıdır. Yəni, ölkəyə bir prezident gəlirsə, bir qapını açsa, bir diplomat gəlirsə, bunu təyyarədə ilk qarşılayan şəxsin siması necədirsə, hansı bir obrazda qarşılansa, onun ölkədə ola bilsin. Yəni, sifətində biraz belə deyək, nur olmalıdır. Biraz nur olmalıdır, bəli, biraz diplomatik, biraz, yəni Qənimət Bey, gəlin belə razılaşaq ki, biraz xarizmatik olmalıdır. Biz indi dünyanın müxtəlif dövlətlərinə baxırıq, hətta elə bir adam tapmasalar, 2-3 dənə, məsələn, xanıma gül verirlər, gedir qonağı qarşılayır. Yəni, biraz xarizmatik obraz yaradırlar. Yəni, amma heç kəs, məsələn, hətta belə deyək də, bir adamı bir işə götürərkən, məsələn, aeroportda yük daşımaya götürək deyək də, orada yazılar fiziki göstəriciləri bu olmalıdır, yaşı bu olmalıdır, boyu bu qədər olmalıdır. Yəni, fiziki göstəricilərin uyğun gəlir, bu eyib bir şey deyil. Amma
məsələn, gedib 1.50-lik boyu olan şəxs gedib 2 metr boyu olan şəxsin əvəzinə voleybol oynaya bilməz ki. Yəni ki, voleybol komandasına keçsən, orada bunun boyu Putinin də balacadır. Bunu niyə aeroporta göndərirlər? Bəli, bunu göndərirlər aeroporta və təsəvvür edin ki, ölkəyə ilk gələn şəxs və bunu görür və ilk gedəcək karliklərin ölkəsinə gəlmişəm kimi bir təəssürat yaranır. Bəli, təsəvvür edin ki, belə bir şey, yəni ki, bu fikirləşir ki, yəni bu ölkədir şaxı, mən gəlmişəm. Yəni bu belə deyək də, indi orada ən qədər adam tapmaq olardı ki, hətta mən deyərdim ki, Cahangir Əsgərovun özü belə gedib aeroportda kimsə təyyarədə qarşılarsa, o daha normal olar ki, Yevsan oğlanlardır, yəni quldur bir obraz yaranar, amma ki, nəinki bu cür bir dənə bir obrazda olsun. Və mən maraqlandım ki, bunun səbəbi nədir ki, niyə məhz Yaqub Eyyubov? Yəni ki, hörmətli cənab prezident İlham Əliyev başqa bir adam tapa bilmədi mi? Onun Məşədibad Çonsunda, Məşədibadın dediyi kimi, niyə onun nəyi? Və onun nəyin araşdırılması? Bəy, bir iradım olacaq. Bundan sonra, ümumiyyətlə, vəzifəli şəxslərin, o cümlədən də hətta İlham Əliyevin adını çəkəndə, ya hörmətli İlham Əliyev deyin, ya da cənab İlham Əliyev. Yox, mən bunu... Hörmətli cənab deyəndə adamlar ilə başa düşəcək ki, Mən bunu elə ironiya ilə deyirəm, Qənimət Bey, hörmətli cənab. Bu Azərbaycan vəzifəliləri deyirək, hörmətli cənab. Yəni, mən bu səbəbdən. Yəni, bu sırf ironiyadır. Yəni, mən hörmətli cənab ona görə, hətta belə deyək, P hərfini biraz böyüklə deyirəm də. Yəni ki, dedim, bəlkə fikirlərinizdə hansısa təbəddülat var. Yox, təbəddülat siyasi mövqeydə demirəm. Müraciətin dərinliyinin ölçülməsi imkanlarında, ölçülməsi versiyalarında o baxımdan təbəddülatın olduğunu dedim, bəlkə ağlıma gəldi. Amma ikisindən birini deyəndə bəhs edir. Və burada, yəni ki, bu sual yaranır ki, niyə məhz bunu? Burada çox maraqlı bir dənə, indi mən o bəzi detallara da toxunacağım bu proseslə bağlı. Xatırlayır, yəni ki, tamaşaçılar da, siz də xatırlayırsınız ki, bir müddət əvvəl Eldar Mahmudov təzə gələndə idi və ondan bir müddət sonra Azərbaycanda Binəli Hava Limanında bir əməliyyat keçirildi və Binəli Hava Limanında keçirilən əməliyyatda oranın təhlükəsizlik xidmətinin Emin adlı rəhbəri həbs olundu. Bir istintaq getdi, cüzi bir məlumatlar yayıldı ki, bunlar səs yazmışdılar Rusiya verirdilər və bu məsələ bağlandı, yəni bunun üzərində o qədər dərin gedilmədi. Və hal-hazırda, yəni ki, məsələn, belə bir fikir var ki, Rusiya Azərbaycana, yəni baxmayaraq ki, Azərbaycan Rusiyanın nəzarətindədir tam olaraq, amma bununla belə Rusiya Azərbaycana girən və çıxan hər bir qonağın nə gətirdiyini, nə götürdüyündən xəbərdar olmaq üçün birbaşa, yəni ki, Yaqub Eyyubovun həmin vəzifəyə təyin olunmasına dəstək verir. Mənə bunu deyən şəxs, hansı ki, kommunistdir, bu sistemi çox əla bilir və o, bu komanda ilə bağlıdır. Həmin şəxsin özü dedi ki, yəni ki, mən bunu bir vacib versiya olaraq söyləyirəm. Bir də ki, bunu Azərbaycan hakimiyyətinin özü çox qəşəng bilir ki, Rusiyanın vasitəsilə, bax deyir, baxın, 2003-cü ildə Yaqub Eyyubov təyin olundu, 2009-cu ildə Putin tərəfindən dostluq medalı ilə təqdim olundu. Bu dostluq medalı əslində, yəni ki, bütün bu medalların, ordenlərin bir dənə məqsədi var ki, bu xidməti dəyərləndirməkdir, yəni ki, sədaqətin ölçüsüdür. Yəni 2006-cı ilə qədər 6 il ərzində Yaqub Eyyubov sədaqətlə xidmət etdiyinə görə bu oradan mükafatı çıxdı. O vaxt mənə də çatmamışdır ki, xeyir ola bilər. Azərbaycanda baş nazirin Yaqub Eyyubov adlı, hətta Putinlə də balaca boylu bir adam. Bu niyə məsələn Putinin diqqətini çəkməlidir ki, buna bir dostluq ordeni versin, birlikdə durub poz verib şəkil çəkdirsin. O məşhur filmdə deyildiyi kimi Məşədibadın nəyi? Yəni, bu adam kimin və hansı özəlliyinə görə diqqətini cəlb eləyə bilərdi, xüsusilə də Putinin. Bu mənim maraqlı gəlmişdi. Və təsəvvür edin ki, bu adam siyasətçi deyil ki, Rusiyanın xeyrinə hər hansı bir açıqlamaları versin, propaganda aparsın. Ümumiyyətlə, bu adam Rusiyayla bağlı heç danışmamışaq. Biz ümumiyyətlə, bu adam danışmamışıq. Danışmamış bir adamın birdən-birə Putinin dostluq mükafatı verməsi artıq bu adamın demək sədaqətinə belə deyək, qiymətləndirmə və ümumiyyətlə Azərbaycanda kim ki dövlətin içində ola bilsin, təbii ki, dövlətin içində vətənpərvər insanlar da yox deyildi. Ola bilsin kimlərsə biraz qıcıq olur və bu qıcıq olanlara bunun arxasında mən dururam belə deyək ki, nişanı ki, yəni ki, bu Yaqub Eyyubovun belə deyək ki, sahibi mənim. Bəy, yox, üzr istəyirəm, biz biraz dəqiqsizliyə yol verdik. Putin Yaqub Eyyubova dostluq ordenini verib 2016-cı ildə. Bax, 2009-cu ildə bəs? 2009-cu ildə məndə burada qeydiyyatdan keçməyib belə bir məsələ. Amma ondan əvvəl, tarixin də burada əvvəzdən seçib atmamışam, ondan, yəni Putinlə əvvəl
Deməli, Aleksandr Lukaşenko, Azərbaycan baş nazirinin birinci müavini Yaqub Eyyubov, Belarus və Azərbaycan arasında ticarət iqtisadi münasibətlərinin inkişafında və möhkəmləndirilməsində əhəmiyyətli töhfələrinə görə şərəf ordeni ilə təltif edib. Ondan sonra da Putin buna belə bir dostluq ordeni verib. Təxminən belə bir nə yazılır bunun biografiyasında. Bu sədaqət ordenidir. Yəni ümumi olaraq və burada belə bir fikir var ki, konkret olaraq, məsələn Yaqub Eyyubovla bağlı. Yaqub Eyyubov Rusiyanın Azərbaycandakı adamıdır. Və daha doğrusu adamlarından biridir, belə deyək. Adamlarından biridir. Yəni ki, ölkəyə girən və çıxan bütün hər bir şeydən xəbərdar olmaq üçün Yaqub Eyyubovun bu vəzifədə olması mühüm bir əhəmiyyət kəsb edir. Yəni ola bilsin ki, məsələn, burada bir detal var, çox incə bir detaldır da. Bəlkə də bizim insanlarda biraz şübhə ola bilər ki, biz Yaqub Eyyubova bəlkə qara yaxırıq da. Yəni bunlar soruşa bilər də vətəndaşdır. İnsanlardır. Düşə bilər ki, bu necə ola bilər? Bu adamlar bəlkə indi biz müxalifətdir deyirlər. İndi bu halda gəlirik bu adi mən bir detalı deyim. Levan Kurskanyan var. Kurska indi bu Ramiz Meytyevin balıqçısı. Kurska. Bəli, bu adam uzun müddət səhv eləməmişsə Stavropolda bu polisdə işləyibdir. Adi bir polisdə işləyibdir. Siz təsəvvür edin ki, bu adamı, burada çox incə bir detal var Qənimət bəy. Bu adam, bu da Yaqub Eyyubovla bağlıdır. Eyni xəttdir. Bu adam birdən-birə Azərbaycana gətirilir. Yasamal rayonunda gətirilir, qoyulur, pasportsuz ola rəis. Yəni ki, belə deyək və bu adam başlayır orada pasport verməyə. Və Yasamal rayonu kimi bir rayonda heç kəs bir adam maraqlanmır ki, mən yenə deyirəm, Azərbaycan çox millətli dövlətdir burada, erməni də, rus da, gürcü də, hamı vəzifədə işləyə bilər. Bu normal bir şeydir, mən bunu qarşılayam, hətta müharibə aparsaq belə. Amma indi gəlin, bir dənə məsələyə diqqət edək ki, yəni pasport verilən idarə, pasport idarəsi kifayət qədər ciddi idarədir və kifayət qədər ciddi idarədə, yəni ki, ölkə nədən ibarətdir, torpaqdan və əhalidən. Əhaliyə pasport veriləndirilir, Yasamal rayonuna gətirilir. Həmin dövrdə siz indi bu Yaqub Eyyubovun məsələn aldığı mükafatı, Rusiyada aldığı mükafatı, Rusiya ilə bağlı. Həmin dövrdə Akif Sovdarov da bu, siz bilirsiniz ki, o da Rusiyadan taxta şalban satanlardan biriydi. Və bu adamlar çoxlu, erməni qatışırı və ya yez dükürdü, ümumiyyətlə Azərbaycan xalqına qarşı olan etnik azlıqlardan gətirərək, oradan gətirərək, Azərbaycan pasportu verərək Yasamal rayonunda birinci Alatavada, ikinci Alatavada və Papanin də bunlar o adamları qeydiyyata salıb. Siz bilirsiniz ki, orada gecə qondular idi. Bir evdə nə qədər adamın qeydiyyatda olduğu heç kəs bilmirdi. Sonradan həmin evlər sökülən zaman həm onların adına pul aldılar, həm də ki, bu adamları elədilər Azərbaycan vətəndaşı və bu adamları ev eşi sahibi elədilər. Və bu adam sonradan çox ən maraqlı odur ki, hal-hazırda məsələn Rusiyadan gətirilmiş bir şəxs, hal-hazırda Azərbaycan Respublikası Daxili İşlər Nazirliyində Təhlükəsizlik İdarəsinin rəisinin birinci müavinidir. Təhlükəsizlik İdarəsi, Daxili İşlər Nazirliyinin Təhlükəsizlik İdarəsi nə deməkdir? Bu o deməkdir ki, bütün ölkədəki strukturlar, Maliyyə Nazirliyi, İqtisadi İnkişaf Nazirliyi, bütün nazirliklər, Müdafiə Nazirliyi, hətta Məddət müəllimin yeni təyin olduğu Müdafiə Sənayesi Nazirliyi olmayan nazirliyi indi binası qalmışdır. Yəni bu nazirliyi, hətta Dövlət Təhlükəsizlik Xidməti, Xarici İşlər Kəşfiyyat Xidməti, bunların hamısı birbaşa Mühafizə İdarəsi baxır və səlahiyyətindədir. Və siz təsəvvür edin ki, bu idarələrə kim girir, bu idarələrə kim çıxır, hardan gəlir, necə gəlir, bütün bu məlumatlar ara yığılır Daxili Təhlükəsizlik İdarəsinə. Daxili Təhlükəsizlik İdarəsi, yəni Daxili İşlər Nazirliyinin rəisi hamımız bilir ki, Yaşar Əliyevdir. Yaşar Əliyev də Baş Polis İdarəsinin rəis müavinidir, sonra ora getir və bilirik ki, və bizə bəllidir ki, o demirlər ki, bu işlə məşğul olmur və elə bu şəxs məşğul olur, Levan məşğul olur. Və siz təsəvvür edin ki, Rusiyadan gəlmiş Yaqub Eyyubovla eyni xəttdir. Bir şəxs bizim ölkənin, Azərbaycan Respublikasının qonaqları gəlir və bir şəxs Azərbaycan Respublikası qonaqlarını qarşılayır, yola salır, bunlarla bağlı bütün məlumatları, lazımı dairələr Rusiya, Kremlə ötürür. İkinci şəxs Azərbaycanda gəlib, birinci pasportla, vətəndaşlara pasport verir, onlarla yox, yüzlərlə insan Azərbaycan pasportu verir və bunun arxasında gəlir və oturur Daxili Təhlükəsizlik İdarəsinin rəisinin birinci müavini və bütün məlumatı. Amma bəy, mən bildiyimə görə, bilməm, Stavropolda işləyib yoxsa yox, o Levon Qurskaya həm də Azərbaycan Xalq Təsərrüfatı İnstitutu vardı o vaxt, oranı qutarıb. Bəli, oranı qutarıb da, Azərbaycanla ümumi götürəndə bağlı var, amma ki,
Bu adam 2003-cü ildə Azərbaycana gətirilib. Mən bununla bağlı, yəni bunun Azərbaycandakı karyerasının, polis sistemində karyerasının başlaması 2003-cü ildən, yəni Yaqub Eyyubovla eyni. Və mən də belə bir məlumat var ki, və mən bununla bağlı deyim ki, yəni Yaqub Eyyubov bu eyni zamanda Akif Çovdarov, hal-hazırda Akif Çovdarov məsələn zərərsizləşdirildi. Ümumiyyətlə bu xətt Rusiya bir qrup şəklində Azərbaycanda bilirsiniz ki, məsələn Ermənistanda Rusiyanın hərbi hissəsi var. Tacikistanda var, Özbəkistanda var, Qazaxıstanda xüsusi yerləri var, hərbi hissələrdən əlavə. Amma Azərbaycan Respublikasında hərbi hissəsi yoxdur. Və bu hərbi hissəni, bu hərbi qulluqçuları bu şəxslər əvəz edir. Bu şəxslər əvəz edir və hal-hazırda belə deyək ki, bu şəxslər və burada da Yaqub Eyyubov da baş nazirin birinci qismində bunların belə deyək ki, əsas adamlarından biridir. Mən indi bir məsələ məlumat əlavə edeyim. Bilmirəm, bu barədə sizin xəbəriniz var yoxsa yox. Yaqub Eyyubovun bəzi mənbələrin mənə belə təxmini şəkildə dediyi informasiyalara görə Bakı şəhərində və Bakı ətrafı bu yaylaq falan ərazilər var, məsələn, Norxanı, Nardaran falan. Mən indi konkret ağırlıqlı olaraq demirəm hansı kəndlərdə, qəsəbələrdə. Ümumiyyətlə, Bakı və ətrafında 250-dən yuxarı mənzili var, evi var. Evi, villası falan təxminən 250 civarında. Amma Yaqub Eyyubov həmişə yaşayır Hyatt Regency otelində. 30 yaşlı kənd səyahət yoldaşından birlikdə. Hə, orasını da mən bilmirəm. Hə, bəlkə də. Amma Yaqub bəyin neçə yaşı var ki? Yox, 45-ci ildən hesablayanda, yəni 55, 65, 74, 30 yaşı. Yəni şeylə bir də, yəni pullu adam üçün o qədər sayılmaz. 30 yaş, 45 yaş, yəni yoldaşın arasında fərq elə bir böyük ciddi bir fərq deyil. Yəni pul varsa, hə, Yaqub Eyyubovun belə çıxır ki, 55, bu da 20, 74 yaşı var, elə mi? 55, demək, o 10, 65, bəli, düz 74 yaşı. 74 yaşı var. Amma gəncdir, mən axırıncı səfə baxdım o Avropa oyunlarının açılışında, yəni ki, doğrudan da saçını bəlkə də indi rəngləndirmək bilmirəm, nə saça qarıb, nə bir şey. Yəni, qocalmır, köhnəlir. Hə, yəni hə, həyat yoldaşında 30 yaşı var, lap yaxşı. O biz adamların şəxsi işinə qarışmırıq, amma orada da daim tenis oynayır. Mən bildiyimə görə hər halda o oteldə belə deyək, personalın sızdırdığı bir xəbərdir ki, daim olaraq orada yaşayır. Mən də açıq təəccüblü gəldi ki, adam niyə həmişə oteldə yaşasın ki? Bakıda bunun işləyir vəzifəsi, o qədər evləri, villaları filan. Oteldə yaşamaq da görünür, ya konfortdur, ya hansısa lüksün bir göstəricisidir. Ola bilsin, indiki Azərbaycan hakimiyyətinin bir də bir aristokratiya göstəriciləri var özlərinə görə. Bir telefon zəngimiz var, bu bəyəfəndiyə söz verək. Alo. Alo, salam əleyküm. Olar mı bir sual verim o barədə bir... Sual mı, məlumat mı, dəyərli bəy? Azərbaycanın neft kontraktları Rusiyanın əlində olduğu barədə olar mı bir açıqlama verərdiniz? Təşəkkürlər bəy, biz uyğun zamanlarda bu barədə danışarıq açığı, amma indi axı biz neft kontraktları haqqında yox, Yaqub Eyyubov haqqında danışırıq, amma əslində bu sualı bəlkə də qəribçiliyə salmayaq, çünki Yaqub Eyyubovun baş nazirin müavini olaraq Nazirlər Kabineti istiqamətindən hökumətin neft strategiyasına nəzarət kimi bir rəsmi səlahiyyəti var. Onun rəsmi səlahiyyətlərinə daxildir, həm də Azərbaycanın güya neft strategiyasına hansısa şəkildə belə də tənzimləmək, neft qaz strategiyasını inkişaf etdirmək kimi güya bir rəsmi vəzifə səlahiyyətlərinə daxil olan missiyası da var. Amma indi bu bəyəfəndinin dediyi mövzu tamamilə fərqli mövzudur. Biz onu başqa proqramlarda əlbəttə danışarıq. Yeri gəlmişkən, mənə Strasburgda, burada dostlar, tanışlar, sonradan tanış olduğum bir bəzi, hər halda burada yaşayan Azərbaycanlılardan bəziləri bu otel məsələsi ilə bağlı bir başqa informasiya da verdilər ki, Yaqub Eyyubovun oğlu səfirdir biri, adı yadımdan çıxır. Emin Eyyubov, Avropa Birliyində səfirdir bəli. Hə, o burada, axı səfir işlədiyin ölkədə adətən səfirə bir rezidensiyada verirlər, harada yaşayacağı müəyyənləşdirilir. Bəli. Kirayə ev tuturlar, ya səfirliyin binasında qalır, ya binanın kənarında. Hər halda bundan ötürü dövlət vəsait ötüyür. Amma adam, o da burada oteldə yaşayıb.
O da Strasburgda lüks otellərin birində yaşayıb bütün səfir olduğu zamanda əvvəldən axıra. İndi deyəsən hansısa başqa ölkəyə onu səfir götürdülər, apardılar. Bilmirəm. Yəni görünür bunlar bu bayaq dedim aristokratiyanın lüks kübar həyat göstəricilərindən biri kimi ola bilsin yeni belə bir trend yaranıb oteldə yaşamaq kimi. Amma çox da xərc apararaq bahalı həyatlı bu israfçılıqdır. Hərçənd Yaqub Eyyubov kimi bir dövlət xadiminin, üzr istəyirəm mən dövlət xadimi ifadəsini işlədəndə dırnaq işarəsini şifahi olaraq demək mümkün olmadığına görə birbaşa deyirəm. Çünki indi söhbətin növbəti hissəsində bu cənab Eyyubov haqqında bəhs edəcəyimiz məsələlər sözün açığı dövlət xadimi ifadəsini bir qədər istisna eləyir. Bu da əla həzrət korrupsiyadır, dəyərli izləyicilər. Və yeri gəlmişkən, dəyərli izləyicilər, çox xahiş edirəm, proqramı bəyənin, paylaşın. Suallarınız varsa və yaxud daha çox əlavə məlumatlar vermək istəyirsinizsə, Yaqub Eyyubovun haqqında fikirlərinizi, mülahizələrinizi də bildirərsiniz. Məsələn, sizcə nəyə görə bu adam baş nazirin müavinidir, hansı göstəricilərinə görə yerləşdiyi posta nə qədər uyğun gəlir sizin təsəvvürlərinizə görə bu barədə danışa bilərsiniz. Yəni, bizə yardım edə bilərsiniz bütün bu məsələlərin ətrafında. Fikrət bəy, sizin bayaq dediyiniz o Rusiya faktoruna mən əlavə və gücləndirici argumentlər kimi deyəcəm. Bir ara bunun bu korrupsiyanı araşdıran beynəlxalq jurnalistlər qrupu vardı. Onlar araşdırdılar. Bu araşdırmaların içindən Yaqub Eyyubovun da adını, o lato qutusuna adam əlin salıb bir şey çıxardı, təxminən elə belə Yaqub Eyyubovun da adı çıxdı. Azərbaycan landramatı prosesində, hətta bunlardan biri bir səsli şüydə olmuşdu, 2,9 milyard dollar bir yerdən, yəni çirkli pul yan maşın məsələsi və bu ölkənin hərbi xərcləri ilə bağlı müdafiə sənayesi sahəsi üçün, o cümlədən ora daxil idi, Fövqəladə Hallar Nazirliyi üçün, tansıtabadanlıqların texnikanın alınması, Azərbaycan ordusu üçün, təhlükəsizlik sektoru üçün. Buradan vasitəçiliyi edib Azərbaycan tərəfdən Yaqub Eyyubov, Rusiyanın Rosabaron Export adlı dövlət şirkəti. Bu Rosabaron Export Rusiyada ən nəhəng silah ixracatçısıdır, silah və hərbi texnika ixracatçısıdır. Yaqub Eyyubov buradan babat pullar qazanıb. İndi mən bilmirəm, məsələn, səncə neçə faiz olar orada? Tutaq ki, bu korrupsiya əməliyyatı varsa, burada İlham Əliyevin payı var, Yaqub Eyyubovun, Novruzun inanmıram olsun, o zaten belə məsələlərdə qırağa atılmış adamdır. Ona hansısa bir günə dükkan mükan veriblərsə Azərbaycanda ya hansısa bir biznes pozisiyası onunla məşğuldur. Var sonra Müdafiə Nazirinin özü var, başqa rəqahın rəisi var. Ola bilsin başqa bizim bilmədiyimiz. Amma faizlər, məsələn, adını çəkdiyimiz belə bu adamların arasında necə ola bilər? Təbii, Rusiyanın payını çıxsa yerdə qalanlar bu, üçün. Biznes, Qənimət bəy, indi burada elədir ki, Yaqub Eyyubov ümumi münasibətlər götürəndə çox böyük adamdır Rusiya-Azərbaycan bu ticarətini, bu silah ticarətini. Amma yəni kiçik də adam deyil. Yəni ki, bütün bu prosentləri çıxandan sonra, hətta mən sizə deyim ki, heç bir belə deyil, faiz almasa, sadəcə oğurluq eləsə belə, sadəcə oğurluq eləsə. Yəni, burada 10 milyon oğurluya bilər. Yəni, sadəcə oğurluq. Məsələn, siz indi o dediniz landramatla bağlı, 2009-cu ildə, səhv edəməm, 2012-ci ildə. Məsələn, Yaqub Eyyubovun Macaristanda 13 milyon dollar təxminən, 12-13 milyon dollar Yaqub Eyyubovun pul ötürməsi oradan görsənmişdi. Həmin o materiallarda var. Və siz təsəvvür edin ki, o onunla bağlı heç bir, bu Rusiyada həmin o ticarətlə bağlı, silah ticarətlə bağlı həmin əməliyyatlar zamanı idi. Və sonradan orada, yəni ki, internetdə həmin ufaqlar durub, 731 min dollar bu adam Almaniyada
dişlərinin müalicəsinə belə deyək ki, pul ayırmışdı və pul xərcləmişdi. 435 min, 345 min. Yəni bu da rəsmi olaraq belə deyək ki, yazılmış qayma halında idi. Yəni bir var deyəsən və bütün bunlar məsələn hamını təəccübləndirir. Hətta mən GSK-dan onu başladım araşdırmağa ki, ən bahalı implant, məsələn brilliant falan, yəni bir adamın ağzının ehtiyacı başa gələ bilər ki, bu ağza 731 milyon biz 31 min pul çıxır. Yəni mümkünsüz bir dənə bir şeydir. Bu görünür ki, məsələn Yaqub Eyyubov burada çox ciddi şəkildə prosedə və burada maraqlı bir dənə bir şey var, Qənimət bəy. Və bu dişlərinlə bağlı məsələ gedir da bu 731 min. Və ən maraqlı odur. Siz oxudunuz bayaq Yaqub Eyyubov ixtisassa mən bildiyim qədərilə sadəcə inşaatçıdır. Politexnik bitirib, doğrudurmu? Bu adamın politexnik idi mi yoxsa inşaat mühəndisləri idi? İnşaat mühəndisləri o vaxtlar politexnik adlanırdı, sonra o ayrıldı. Yəni inşaatçıdır belə deyir. Yox, bəli, politexnik institutunun tələbəsi olub, bəli. 68-72-ci illərdə Azərbaycan politexnik institutunun tələbəsi olub. Bax, siz indi jurnalistsiniz də. Mən sizə bir dənə məsələn inşaat mühəndisi, mühəndis inşaat institutunda ki, sonradan bunun adı ilə deyəsən Azərbaycan inşaat mühəndisləri institutu. Bəli, o sonradan ayrıldı. Yəni ki, müəllim işləyib, orada müəllim. Amma inşaatçıdır da adam. Və siz təsəvvür edin ki, bax siz indi gəlibsiz, illərdir Fransadasınız. Bir dənə hələ televiziya yaradıbsınız. Gecə gündüz Azərbaycan hökuməti, yəni döşür ki, bunlar ermənilərdən pul aldı, belə elədi falan. Amma yəni ki, məsələn, biz Kanada'da, Kanada LTD adlı Yaqub Eyyubovun demək, kliniki mərkəzi olub, xəstəxanası. Yəni, sözün açıq mənasında məni təəccübləndirir bu fakt. Birinci, bu adamın xəstəxana sevgisi Almaniyada bir... Macaristanda da var. Macaristan, bəli. Ümumiyyətlə, bu, adam, bu ailə, bu ailənin, belə deyək, pul yuma, korrupsiya işləklərinin startı Macaristandan başlayır. Elmə məlum olanı 2012-ci ildən başlayaraq. İndi mən sizə məlum olmayan anadan bilmirəm da indi. Mən bir həkimə zəng vurdum və soruşdum ki, yəni bu Yaqub Eyyubovun bu xəstəxanalarla bağlı, mən baxıram bu setdə belə deyək, xəttə xəstəxana əməliyyatı görsən, nə bağlı ola bilər? Həmin adam mənə çox maraqlı bir şey dedi. Dedi ki, Yaqub Eyyubov, yəni belə deyək ki, biraz dırnaq arasıdır, indi mən o şəxsin adını çəkəm, o keçmiş Beynəlxalq Universitetinin rektoru Elşad Abdullayevin dedi başqa bir versiyası. Dedim necə ki, dedi siz bilirsiniz ki, Azərbaycanda orqan dəyişmək filan, ümumiyyətlə Orta Şərq Respublikaları, Orta Şərqdən xaricə orqan alveri çox ciddi şəkillərdir. Çünki imkansız əhalinin, məsələn, böyrəyi çıxarılıb başqa ölkələrə satılma, daha belə deyək, inkişaf etmiş ölkələrə satılma proseduru var. Bu Kanada, mən soruşdum ki, nədən məhz bu ola bilər ki, klinika burada gəlir, Avropa gəlir, Kanada, 3 qitəni Asiya, Avropa, Kanada, 3 qitəni eləyən bu nəyə lazım? Arada üzr istəyən bir okuyan da var hələ. Bəli, siz təsəvvür edin ki, bu dedi ki, burada əslində o orqan alışı və satışının proseduru var. Bu, dedi təbii ki, bunu faktla təsdiq eləmək çox qeyri-mümkündür çünki. Məsələn, amma bu Kanada LTD, məsələn, bu Kanada hansı ki olan xəstəxana, bu Parkininka, yəni bütün bunlar bu sistemə, yəni ki, eyni sistem uzaldır. Və hətta o dedi ki, bu, yəni Yaqub Eyyubovun o qədər də beyninin məhsulu ola bilməz, mümkünsüzdür. Çünki bu şəbəkə elə ki, bu şəbəkəni keçmiş SSR-dən ayrılmış Rus və erməni belə deyək, millətinə məxsus mafiya yönəldir. Yəni, bunların yönəltməsi odur və bu yönəltmə onlar elə bilir ki. Burada da Yaqub Eyyubovun bu xəstəxana sevgisi budur və siz təsəvvür edin ki, məsələn, indi siz burada bunun biz götürək komisyon haqqından danışırıq. Amma bu təkcə komisyondan yox. Bu cür məsələlərdən milyonlar qazanır və məsələn, qazandığı milyonları konkret olaraq, məsələn, bu adam bəzi şeyləri gizlətmir də. İndi onun oğlu var, Orxan Eyyubov. Və Orxan Eyyubov Böyük Britaniya vətəndaşıdır. Orxan Eyyubov Böyük Britaniya vətəndaşıdır. Və təsəvvür edin ki, Azərbaycanın, Azərbaycan Respublikasının bu normal bir ölkədə olsaydı, mən demirəm ki, Fransada, Hollandiyada, normalda, yəni nisbətən belə deyək, keçmiş səhvi Moldaviyanı götürək. Moldaviyada olsaydı, hələ biraz anormal, ən kasıb ölkədə ciddi qalmaqalı yaranardı ki, necə ola bilər ki, bizim ölkənin belə deyək, siması adlanacaq bir şəxs, gələni yola salıb gedən, gələni qarşılayıb gedən yola salan bir şəxsin övladı, ailə üzvləri Böyük Britaniya vətəndaşıdırlar. Və bu Böyük Britaniya vətəndaşlığı almaq olsun. Bu qoyulan pullar hardan alınıb ki, bu adam Orxan Eyyubov Böyük Britaniya vətəndaşı olub. Və hal-hazırda Orxan Eyyubov
Yusupovun məsələn Böyük Britaniyada daşınmaz əmlak şirkəti var. Və bunlar təkcə Böyük Britaniyada 13 milyon funt sterlin. Bu təxminən 20 milyon avroya yaxın pul edir. 13 milyon funt sterlin təkcə bu daşınmaz əmlaka Yaqub Eyyubov məsələn pul qoyubdur. Orxan Eyyubovun vasitəsilə. Bunlar indi Zamirə Hacıyeva ilə bağlı məsələni Azərbaycan mediyası bəhbəhindən işıqlandırır. Amma yaxşı Zamirəni başa düşürsən Hacıyevanı. Bəs bu Orxan Eyyubovun məsələsi niyə araşdırılmır ki? Azərbaycanın bir dənə məmurun övladı bu pulları hardan alıb Böyük Britaniyaya necə qoyur? Və təbii ki, bütün bunlar hamısı, bütün bu pullar, yəni bəllidir ki, bu adamlar fövqəladə bir istedad sahibi deyil ki, bir qeyş deyil, xüsusi bir şey deyil, bunlar nədirsə düşünmürlər ki, Azərbaycan dövlətinin pullarıdır, bunlar bu xəstəxanalar vasitəsilə, bu sistem vasitəsilə yuyurlar, aparırlar Böyük Britaniyaya, çox rahat şəkildə yerləşdirirlər. Və çox təəssüf ki, məsələn siz bir otel deyirsiniz, oteldə qalanı bunlar böyük xərc. Məsələn biz indi gəlin bunun üçün biz bu bunlar o qədər mən dəhşətə gəlirəm ki, bunlar o qədər korrupsiya ilə məşğuldurlar ki, biz bunların dalına düşüb araşdırmaq üçün gəlin bizim o qədər pulumuz olar ki, o qədər zamanımız olar. Böyük bir qrup, inanın ki, bəlkə bir 10 minlik qrup gecə göz bunları araşdırmalıdır ki, məsələn Emin Eyyubovun indi burada qaldığı o Brüsseldə qaldı. Bəlkə də o otelə onlar otelə pul verirlər, sonra gəlir soruşur. Otel neçədir? 10 milyon. 100 milyona satırsan, verəcək 100 milyonu, alacaq oteli, qalacaq orada. Bəy, yox, mən əmin edirəm. Bax, burada bir qədər nəyi fərqləndirmək istəyirəm. Bəh. Məsələn, Azərbaycan hökumətinin, eləcə də hakim ailənin, hökumətin çox yüksək vəzifəli adamlarının, eləcə də hakim ailənin üzvlərinin. Məsələn, Parisdə hakim ailənin üzvlərinə aid olan bir neçə bahalı və lüks rayonlarda yerləşən mənzillər var. Bilgili adamların və şahidlərin dediyinə görə, israrla dediyinə görə, onlar Parisə gələndə heç zaman həmin evlərdə qalmazlar, gedib oteldə qalırlar. Adamlar, təsəvvürlə, 20-30 milyon, həm 50 milyon verib Parisdə ev alıblar. Parisdə də gəlir tutaq ki, ya Londonda, gəlir tutaq 3 günlüyə, 5 günlüyə, 1 həftəliyə, cəhənnəmə 10 günlüyə, gedir oteldə qalır. Bu evi niyə almışsan bəs? Bunların belə məsələ qəribə bir oteli alsalar da onu demək istəyirdim. Bir yani. Oteli pul verib alsalar da yenə gedib başqa oteldə pul verib qalacaqlar. Bunlar bu bilirsiniz Qərimət bəy, ola bilsin ki, Azərbaycan hakimiyyətinin elitanın yeni yaranmış bir xüsusiyyətidir, siz demişkən. Bu zənginlik göstəricisidir. Bu nədir? Məsələn ev alırsan, evinin qonşuluğunda oteldə qalırsan. Yəni ki bu olsun ki, bu məsələn bunların bu zənginliyin şərəfi zamanında hətta bu proses siz dediniz, Artur Rəssadə də bir müddət, o vaxt Paolo Pərviz də həyat rejinsdən bağlı açıqlama vermişdi ki, yəni ki, uzun müddət Artur Rəssadə orada qalırdı. Yəni ev olmağına baxmayaraq, o da orada qalırdı. Yəni ki, Yaqub Eyyubovdan öncə, indi mənim yadıma düşür ki, Artur Rəssadə də həyat rejinsi otelində qalırdı. Yəni ki, ümumiyyətlə, bunlara belə tapşırılır da, çünki məsələn, Azərbaycandakı 5 ulduzlu otellərin demək olar ki, hamısı elə həyat rejensinin özü də. Əvvəl o Paolo Pərvizin idi, sonra ondan aldılar. Mən bildiyimə görə onun pulunu verdilər, hər halda razılaşdılar. Çünki orada deyəsən, sığorta şirkəti ilə planla müqavilə imzalamışdı o Paolo Pərviz. Biraz biclik eləmişdi. Ona görə onun pulunu kəsə bilmədilər, onun pulunu verdilər. İndi bu hakim ailəyə aiddir həmin otel. Bir də üzr istəyirəm, daha bir zəngimiz var. Alo. Alo, salam bəy. Salam, buyurun bəy, efirdəsiz. Bəyi də salamlayıram, siz də salamlayıram, qədimətli bəy. Azərbaycan xalqını da salamlayıram. Əleyküm salam. Bəy, son belə deyim, olar mı? Buyurun bəy. Amma, buyurun. Bəy, son belə deyim, bu, əgər Azərbaycanda inqilab olsa, bunu mən gözləyirdim elə, Əli bəyə verim sualı, elə məqam düşdü ki, sizə verim, ya bəyə verim sualı. Əgər Azərbaycanda inşallah inqilab olsa, yəni Putin müdaxilə eləyə bilərmi? Eyni zamanda da belə bir yəni şeylər var ki, suala cavab gələ bilər ki, xeyir edə bilməz. Amma ki, Bəşər Əsəd məsələn buna subutdur ki, Bəşər Əsədi dəstəklədi, yəni bu İlham Əliyevi dəstəkləyə bilərmi? Yəni, təşəkkürlər bəy, təşəkkürlər sualınıza görə. Əkrəm İmamoğlunun bu bələdiyyə seçilməsi Azərbaycan nə vəd eləyər? Təşəkkürlər. Buyurun, sağ olun. Sualların birincisi birbaşa
bizim söhbətimizə aid deyin, bilmədim. Amma hər halda, amma yer gəlmişkən, mən bu bəyəfəndinin deməli, sual üçün yaratdığı fasilədən sui istifadə eləyərək bu Yaqub Eyyubov temasından 3 dəqiqəlik kənara çıxacağım, dəyərli izləyicilər, mütləq və mütləq fikir verin. Bu çox vacib məsələdir. Yəni, 3 dəqiqə Yaqub Eyyubovdan nəfəsimizi dərək başqa bir məsələyə keçək. Deməli, söhbət nədən gedir? Azərbaycanda polis insanları şərləyir, məhkəmə də güya polisə müqavimət və yaxud ünvansız söyüş kimi düşük iddialarla, o iddiaları təmin eləyərək cərmələr kəsir. Çoxlu belə cərmələr var və indi məlum olub ki, təxminən ödənilməmiş belə cərmələr ki, bu Azərbaycanda siyasi fəalların ayrı-ayrı vaxtlarda şərlənməsi nəticəsində çıxarılan məhkəmə qərarlarıdır. Onların məbləği təxminən 10 min manatdan da xeyli artıqdır ki, indi Azərbaycanda vəziyyət belədir ki, açığı siyasi fəalların onsuz da bir çoxunun iş yeri olmur, sabit iş yeri olmur. Hökumət biləndə ki, bu müxalifətçi haradasa işləyir, gedir onu oradan çıxardırlar hər halda, qoymurlar sabit bir iş yeri olsun və çox adamın da bu cərmələri ödəməyə imkanı olmur. Buna görə də ayın 28-də, yəni sabah yox birisi gün, bir marafon təşkil olunacaq. Bu marafonu təşkil eləyir repressiyalara və işgəncələrə qarşı komitə adlanan bir ictimai təşkilat. Yəqin ki, Zəfər bəy Əhmədovu, siyasi dostlar Fuad Əhmədinin atası Zəfər Əhmədovu bizim izləyicilərimizin arasında tanımayan olmamalıdır hər halda. Əgər maraqlanan olsa Facebookda kimlərin ki məlumatı azdır, Zəfər Əhmədov yazıb tapa bilərlər. İnternetdə hər halda bu kampaniya haqqında da hər cür məlumat tapmaq olar. Mən istəyir ölkənin içindən, istəyir ölkənin xaricindən bizi indi izləyən hər kəsə son dərəcə özəlliklə, həssasiyyətlə müraciət edirəm. Mütləq bu marafona qoşulun. Bunun hansı, bunu nə əhəmiyyətli eləyir, nə zəruri eləyir bu marafonu? İlk növbədə təbii ki, biz Azərbaycanda mübarizə aparan həmin o həmvətənlərimizi bu rejimin qarşısında əli qolu bağlı buraxmalı deyilik. Onları çərmələr ki, vaxtı keçəndən sonra məhkəmə icraçıları onların zəhləsini tökür. Təbii ki, bu qəbildən olan işlərin hansıları ki, Avropa məhkəməsinə daşımaq olur. Orada perspektivdə onsuz da bu cərmələr geri qayıdır. Amma bu çox uzun çəkir. 5 il, 10 il bu müddətlərdə hər halda Avropa məhkəməsində işə baxılır. Təsəvvür edin ki, məsələn, mənim 2009-cu ildə Avropa məhkəməsində göndərdiyim vəkillərimin daha doğrusu göndərdiyi iş hələ indi icraata götürülüb üstündən 10 il keçəndən sonra. Amma indi bu adamları ki, Azərbaycanda demokratiya uğrunda, azadlıqlar uğrunda mübarizə aparırdıları, həmin repressiv rejimlə tək başına qoymaq olmaz. Bu, bizim cəmiyyətə açığı yaraşmaz. Bizim cəmiyyətin demokratikləşməsini istəyən, bəzən hətta məsləhətlər də verən xaricdən oturub insanlarımıza da yaraşmaz. Bu, gerçək bir qatqıdır. Yəni, söhbət burada nədən gedir? Bir 10 dollar mı, 15 dollar mı, 50 dollar mı, kimin imkanı nəyə çatır? Mütləq o marafona yardım göstərməlidir, o marafona qatılmalıdır. Özdə yalnız bu siyasi mühacirlərə aid deyil ki, Azərbaycandan kənarda mən istisna eləmirəm ki, indi xeyli sayda iş adamları da var ki, bizə baxırlar indi. Dəyərli iş adamları, azərbaycanlı iş adamları əlbəttə nəzərdə tuturam. Dəyərli həmvətənlərimiz, doğrudan doğruya bir mənalı şəkildə bilməyinizi istəyirəm ki, o ölkədə məhkəmə icraçıları ilə hansısa 100 manata, 200 manata görə baş-başa qalmış ki, bu cərmələr əlbəttə bir daha altından xətt çəkərək deyirəm, şərləmə nəticəsində, məhkəmənin də davam etdirdiyi həmin şərləmə prosesinin nəticəsində o insanların boynunda qalıb. Ödəmək onlar üçün doğrudan doğruya həyat idealıdır, ciddi problemdir. Çox çətinliklə bu adamlar zaten yaşayırlar. Onda qalmış ki, hələ bir belə nəzərdə tutulmayanda cərimələr olsun. Birincisi, bu adamlarımızı xilas etməliyik. İkincisi, biz axı cəmiyyət olaraq göstərməli deyilikmi ki, Azərbaycandakı demokratiya uğrunda mübarizənin biz də bir insanıyıq, biz də bir tərəfiyik və qatqı necə olur ki, dəstək vermək necə olur ki? Və nəhayət, biz Azərbaycandakı bu ədalətsiz, bu qəddar rejimə göstərməliyik ki, biz xalq olaraq həm demokratik proseslərin önündə olan o fəal mübariz insanların yanındayıq, onlarla həmrəyik, nəinki həmrəyik, eyni zamanda onlara
bilavasitə maddi, mənəvi də zaten hər kəs dəstək verirsə özü üçün bilir, bilavasitə maddi dəstək də göstərməyə hazırıq. Bu bir ictimai məsələdir, bir cəmiyyətin qürur, təpər məsələsidir, çox fahiş edirəm. Bu çağırışa xüsusilə həssas yanaşın, dəyərli izləyicilər. Bəlkə kimsə elə bir adam tapılacaq ki, məsələn, durub deyəcək ki, elə mən verirəm hamısın. Bu da ola bilər açığı. Bir telefon zəngi də var, bu bəyimizi də dinləyək. Alo. Buyurun. Salamlayıram sizi. Hər kim. Aleyküm salam, aleyküm salam bəy. Sualım olacaqdır. Buyurun. Çox gözəl bir tema açmışsınız. Öncə sual verməmişdən qabaq çox kiçici bir arayış vermək istəyirəm. Bu məmur evlatlarının Britaniya, Avropa ölkələrinə milyonları daşıyıb vətəndaşlıq almasından bağlı. Aha. Bilməsiniz, bilirsiniz ki, bu tendensiya bizdən, bizim məmurlardan əvvəl Rusiyada baş vermişdi. Rusiyada bəli. Putinin çəkdi Amerikaya və İngiltəriyə evlatlarını, pullarını yığırlar və evlatlarını vətəndaşlıq alırlar. Amma bunun qarşısını Rusiya müxalifəti aldı. Bununla bağlı Amerika Kongresinə və İngiltərənin parlamentinə böyük məktublar, şikayətlər yazıldı və keçən il, 3 il bundan əvvəl və keçən ildə davamlı olaraq Putinin çevrəsinə sanksiyalar qoyuldu və onların bank hesabları bağlandı. Mənim sualım belədir. Bir müxalifət, Avropada yaşayan müxalifətçi olaraq, qələm əhli olaraq, araşdırmaçı jurnalist olaraq, Turan TV-nin rəhbəri olaraq, Azərbaycanı talayan bu məmur evlatlarından bağlı siz hansısa bir addım atmaq fikriniz var mı? Yəni belə bir Bəy, dərhal cavab verə bilərəm ki, bax elə sizin təklif etdiyiniz bu ideyanın üzərində biz hal-hazırda çalışırıq. Olduqca nəhəng bir hesabat hazırlamışıq və bu hesabatı inşallah sentyabrda, nəyə görə sentyabrda, indi yay aylardır, bir çox ofislər işləmir, hamısı tətilə planı dağılıb. Həm də açıq o hesabatın üstündə son tamamlama və ingilis dilində tərcüməsində son tamamlama işləri gedir. Biz onu təqdim edəcəyik Avropa dövlətlərinə və Amerika Birləşmiş Ştatlarına. Bax, sizin dediyiniz bu məsələnin tərkib hissəsi olaraq. İkinci sualımı verə bilərəm mi? Buyurun, buyurun, buyurun. Bir də mənim üçün çox maraqlı bir Azərbaycan vətəndaşı olaraq. Azərbaycandan çıxarılan dövlət əmlakları, pulları, milyardları biz nə vaxtsa və yaxud qaytarmaq üçün şansımız var mı? Əhalimiz bunu bilsə yaxşı olar. Təşəkkürlər, təşəkkürlər dəyərli bəy. Bu müzakirənin gedişində bu məsələyə də toxunarıq. Hər halda maraqlı sualdır. Doğrudur, bunun elə birbaşa Yaqub Eyyubova da aidiyyət var, amma ümumiyyətlə daha böyük bir problemdir Azərbaycan məmurlarının hər birinə aiddir. Çünki doğrudan, məsələn, siz dediniz Fikrət bəy ki, bunun oğlu İngiltərə vətəndaşlığı alıb. Təbii, mən də oxumuşam, bilirəm ki, İngiltərə vətəndaşlığı alıb, amma Azərbaycanda qəbul olunmuş bir qanun var. Başqa ölkənin vətəndaşları olanda Azərbaycan vətəndaşlığını adam itirməlidir, elə deyilmi? Bəli. Eləcə də yalnız Yaqub Eyyubovun oğlu deyil ki, çoxlu sayda bütün bu vətəndaşımızın da dediyi kimi başqa məmur övladlarının hamısı az qala. Hətta, gəlməsə, bir dənə deyim ki, o dövlət qulluğu haqqında qanuna görə, yaxın ailə, xarici ölkə vətəndaşı qəbulu şəxsləri bir məsələ gəlməsi məsələsində xüsusi bəndlər var. Yəni, dövlət qulluğu haqqında qanuna. Amma görürsünüz bu məsələ, məncə artıq başlayırıq təkrar yayına. Niyə addır ki, mən başım çıxmadı. Dəyərli izləyicilər, bizdə bir texniki problem oldu mənim anlamadığım səbəbdən hər halda bir yayında kəsilmə oldu, amma davam eləyirik. Lütfən əvvəlcədən elan eləsəydim ki, o birisi proqrama baxanlar avtomatik olaraq keçsinlər yeni yayma, amma hər halda hesab edirəm ki, diqqətli izləyicilərimiz bunun öhdəsindən gəlir. Hə, nədən danışırdıq Fikrət bəy? Haradasa qalmışdıq. Ki biz bu Yaqub Eyyubovun və ümumiyyətlə xarici ölkə vətəndaşlıqlarını qəbul edəmiş şəxslərin dövlət qulluğunda çalışmasıyla bağlı. Bəli.
Demək, Gəlmək bəy, maraqlı bir dənə bir şeydir ki, burada. Konkret olaraq, məsələn, qəbul olunan bu 2014-cü ilin may ayında prezident tərəfindən, may ayının 30-unda İlham Əliyev tərəfindən imzalandı və İlham Əliyev tərəfindən imzalandıqdan sonra iyun ayının 30-undan da artıq o qanun başladı qüvvəyə minməyə və qüvvədə qalmağa. Həmin qanuna görə, hansı ki, demək, hətta xarici ölkədə, bələdiyyədə, yəni bələdiyyə hamı bilir ki, ümumi olaraq xarici ölkələrdə ictimai bir qurumdur. Hansı xarici ölkədə bələdiyyədə çalışan Azərbaycan vətəndaşlarının vətəndaşlığının ləğv olunmasından bağlı həmin dəqiqə o qanuna maddə salındı. Və ki, dərhal elə bil ki, bu vətəndaşlıq ləğv olunacaq. Yəni, siz təsəvvür edin ki, Yağlı Beybovun nəinki oğlu Orxan Eyyubov, eyni zamanda, özə nəinki indi, 2001-ci ildən bunun qardaşı Vita adlı bir firma yaradıbdır. Sport və əyləncə, idman və əyləncə kompleksi yaradıb Xorvatiyada. Və bunun qardaşı 2001-ci ildən, yəni milyonerdir, rəsmi olaraq artıq bu adam Xorvatiyada çox böyük bir obyektlər alıb və Xorvatiyanın, mən bildiyim qədərlə, vətəndaşı da artıb. Qardaşı, bəli, Yusif Eyyubov. Qardaşı Yusif Xorvatiyada yaşayır və belə bir rəsmiləşdirmə deyiblər ki, bu Azərbaycan Respublikası Sahibkarlar İttifaqının Xorvatiyadakı nümayəndəsidir. Yəni bu Sahibkarlar İttifaqı da özünüz bilirsiniz, yəni bunlar amorf bir dənə bir təşkilat yaradıb və bunu orada həm də nümayəndə və təsəvvür edin ki, bu adama bir adam toxunmur. Yəni ki, mən hər şeyi qoydum qırağa, belə deyək, korrupsiyanı da qoyaq qırağa, hər bir şey, amma axı dövlət qulluğu haqqında qanun var ki, dövlət qulluğu haqqında qanun. Dövlət qulluğu haqqında qanuna görə, əgər ki, sən dövlət, mühüm dövlət vəzifəsində çalışsan, hətta Daxilişlər Naziri, bax siz adi bir dənə polislər, Azərbaycanın polisləri qədər, mən bədbəxt və zavallı Azərbaycan hüquq sistemində işləyənlərə qədər bədbəxt və zavallı adamlar görmüşəm. Bu adamlar ölkədən kənara çıxmağa icazə almalıdır. Hətta bəzi rayonlarda polislər Bakı şəhərinə gəlib gəlməyə, paytaxta gəlib gəlməyə icazə almalıdır. Amma siz təsəvvür edin ki, bunlar ölkədən, yəni sərhəddən çıxa bilmirlər. Bunlar öz ailələrindən istirahətə gedə bilmirlər. Amma indi gəlin götürək məmurları. Bunlar hansı ki, Azərbaycan polisi kimi qoruyur? Azərbaycan polisi qoruyur ki, Yağub Eyyubov burada yaxşı biz pul qazansın, Azərbaycana çapıb talasın. Və Yağub Eyyubov var. Və siz təsəvvür edin ki, bunun qarşılığında indi gəlirik polis sadəcə olaraq, məsələn, mən ən qədər polis tanıyıram ki, polis nəfəri tanıyıram ki, hətta mən Yusuf Cütbəlidən demirəm, amma adi əlində tubinkalı adam duyanlardan ki, bunlar ölkədən çıxmaq üçün gedilməlidir, cəza almalıdır, xüsusi bunlara cəza verilməlidir, bunlar göstərilməlidir, ayın neçəsi hansı ölkəyə gedir, hansı ölkəyə gəlir, niyə gedir, niyə gəlir, bütün hamısına raport verilməlidir. Yəni bu adamlar həyatları burada nasıldır? Amma ki, Yağub Eyyubovu götürürük və Yağub Eyyubovun həyatına baxırıq. Yağub Eyyubovun qardaşı 2001-ci ildən oturubdur Xorvatiyada. Xorvatiya özünüz bilirsiniz ki, Aralıq dənizi sahillərində dünyanın ən gözəl yerlərindən biri, ən gözəl kurortlar orada. Yəni ki, bu adam oturub orada və bu adam orada böyük bir biznes qurub. Böyük bir biznes şəbəkəsi qurub, Xorvatiyanın vətəndaşlığını. Gəlirik bunun qardaşı oğluna. Orxan Eyyubov bu adam oturubdu Böyük Britaniyada, orada əmlak olan vətəndaşlığını alır. Və yaxşı, bu halda sual olunur ki, necə olur ki, bax adicə belə deyək də, gəlib xaricdə bir dənə işləyən, ailə quran hətta, adamın, yəni ki, ailə quran bir dənə adamın vətəndaşlığını Azərbaycan Respublikası əlindən alır, qanun qəbul ediblər ki, həmin şəxslər Azərbaycan Respublikası vətəndaşlığını itirir. Və amma ki, Yağub Eyyubov və digərlərinin heç belə toxunulmur. Düzdür, onlar deyə bilər ki, biz qanun 2014-cü ilin iyun ayının 30-undan soruya işləyir, əvvələ işləmir, qanunun belə bir qaydası var. Bunu başa düşdük, amma dövlət qulluğu haqqında qanun isə buna imkan vermir. Yəni ki, bu adamların Azərbaycan Respublikası dövlətində vəzifə tutmağı, həm də Azərbaycan Respublikası dövlət qanunlarını pozmaqdır, çox çəkin. Açığı hələ, bəy, mənim çox böyük şübhələrim var ki, məsələn, Yağub Eyyubov kimi adamların elə özləri də mütləq hansısa və başqa bir və ya bir neçə ölkənin vətəndaşı ola bilərlər. Təbii ki, bəy, bilirsiniz, bunlar həmişə ayaq yeri saxlayırlar ki, yəni çətin məqamda, bunların məsələn, mən hətta inandırım ki, məsələn, bir, iki, üç dənə bəlkə də həyat yoldaşları ola bilər ki, hər əsən adına bir şey keçirdim. Xarici ölkələrdə, yəni vəziyyət ağırlaşsa, kimin yanına qaçacağınla bağlı bu konkret olaraq belə deyək ki, plan da qura bilər. Yəni ki, bu normal belə deyək, bunlar üçün normal bir dənə bir şeydir və təsəvvür edin ki, bunların bu qədər sərvətləri var da, bunların bu qədər sərvətləri var.
bu sərvətlərin qabağında indi adətən biz qəbul edə bilərik ki, insanın sərvəti varsa, insan demək digər ətrafındakılara da yaxşı baxmalıdır. Mən bu məsələn təsəvvür ki, bu bir müddət əvvəl qalmağa çıxmışdı. Bunun qardaşının, yəni bunlar təkcə xarici, qardaşı oğlunun Kamran Eyyubovun Fresko düşanlar şəbəkəsi var Azərbaycanda. Yəni ki, bir xeyli də bu marketlər şəbəkəsi yaratmışdı Fresko. Demək burada... Fresko Yaqub Eyyubovundu mu, hə? Bəli, bəli, Eyyubovun. Fresko da səbət supermarketlər şəbəkəsi. Və təsəvvür edin ki, bütün dünyada, yəni ki, 100 il bundan öncə insanlar qalxdı, internasionalı təşkil elədilər və bütün dünyada qəbul olunucu 8 saatlik iş rejimi olmalıdır. Yəni, bütün dünyada bunu qəbul edib. Adamlar 250 manata, demək 12 saat, həftənin 6 günü 12 saat insanları işlədir, istismar edir və 250 manat verir. Bunun qarşısında bu verdikləri 250 manatı da, məsələn, demək birinci və ikinci devalvasiyalar zamanı, bunlar bəhanə elədi ki, devalvasiyada malların qiyməti düşdü, qalxdı və bunlar işçilərin pulunu vermədilər. Və bunlar işçilərin pulunu vermədilər, devalvasiyadan belə, bunlar hazırda bugündə, ətraflarında işləyən adamlar, mən məsələn bu maçetlər şəbəkəsi niyə dedim, bəzi adamlarla mən əlaqə saxladım, bunların ətrafında işləyən adamlar, həm bunların obyektlərində. Bunlar dedi ki, məsələn, hətta bunların sürücüləri deyir ki, yəni bizim tutaqşı maaşımız 600 manatdırsa, yəni bunlar bizə 600 manat verir. Və bu 600 manatın qarşılığında biz iş müqaviləsinə təbii ki, qol çəkmişik ki, biz belə deyək, bunu işə aparıb gətirəcək. Amma bunu bütün işləri özləri bizə gördürdürürlər. Yəni ki, biz 24 saat bu adamların qulluğunda və bunun qarşılığında özləri bir yerdə yemək yeyən zaman, yəni ki, məsələn bir masada oturublar və çörək yeyirlər və bunlar deyir, bizi stola dəvət eləmirlər, masaya dəvət eləmirlər ki, məsələn, gəlin, siz də oturun burada, yəni yemək yiyin. Yəni hətta bunlar öz işçilərinə, Azərbaycan vətəndaşlarına qarşı bu cür bir dənə bir münasibət göstərirlər. Və ən nəhayət gəlirik bu sonuncu məsələlərə. Yaqub Eyyubov, siz o bayaq dediniz, Lukaşenkonun medal verməyini. Bəlkə də çox adam bilmir. Amma ki, məsələn, Belarusiyadakı 2-ci Avropa oyunlarının xərcini, yəni şəxsən Yaqub Eyyubov ödətdiriblər. Yəni ki, adam 2-ci Avropa oyunlarını adını qoydular Lukaşenko keçsin. Ümumiyyətlə təbii aydın edir ki, Lukaşenkonun nəyinə lazımdır oyunu keçsin. Deyiblər ki, yerdə qalmasın bizim bu təşəbbüsümüzlə ki, güya bizdən sonra da kimsə keçirdi. Ondan sonra cəhənnəm olsun. Kim keçirdi, keçsin, keçirtmir. Estafet hər halda nə qalır Belarusda. Onu yəqin ki, hər halda Azərbaycan tərəfi çəkdi. Həlçəyə açıqlar. Yəni bu o pul Yaqub Eyyubovdan Oktay Əsədov. İki klan verib. Yəni bir var məsələn onlar ora qonaq qismində, yəni ki o dəvət olunmamışdı. Onlar ora təşkilatçı qismində dəvət olunmuşdu. Yəni ki orada o pulları ödədilər onlar rahat şəkildə. Yəni deyiblər ki xərc çəkmisiniz, gəlin baxın. Bəli, toy sahibi kimi, belə deyil. Yəni ki, bunlar gediblər orada, toy sahibi kimi iştirak ediblər və baxırlar. Yəni ki, siz təsəvvür edin ki, sadəcə gəlmək deyil, baxın, indi sizin bu qədər təcrübə var. Mənim üçün sadəcə bir dənə bir şey, bütün bunlar hamısı xalqın gözünün qabağında başlayır. Bəs nədən, belə deyək ki, Azərbaycanda buna qarşı, məsələn, mən demirəm, bu xalifəti qoyduq, siyasi qüvvələri qoyduq qırağa. Məsələn, bu hökumətin içində indi təbii ki, hamısı quldurdur. Dediyimiz və gördüyümüz kimi polislər, yəni ki, bunlar möhtac adamlar. Bəs niyə bu, Yaqub Eyyubov, bunlar bu qədər quldurluq edir? Bax, indilər də bu deyilir və maraqlı ki, dövlətin içindən necə olsa buna niyə etiraz edəmirlər? Bu məni çox maraqlandırır. Bəy, bilirlər də, yəqin ki, məsələn, hökumət daxilində yəqin ki, məlumatlar var, barədə. Məsələn, özlər bunun əhəmiyyətli, Azərbaycanın içində də əhəmiyyətli təsirə, geniş, belə deyək, layihələrə aid malik olan şirkətləri var. Məsələn, mən faktlardan birini deyim, bu bayraq meydanı ki, vardır o, bayraq dirəyi laxladı, neynədir, onun sökülməsin, Yaqub Eyyubovun şirkətinə həval edəmişdilər, sökülməsin. O da axı böyük proyekti, onu o burada zırıldı hündür dirəyi ora quraşdırmağın özü də bir dərddir, onu oradan sökmək iki qat çətin bir məsələdir. Açıq onu tikməkdən sökmək çətin idi və bahalıydı. Yaqub Eyyubovun belə şirkətləri var. Yer gəlmişkən, indi bu tikintidən danışmışkən, bir nəfər mənə WhatsApp-da yazıb ki, Yevlağda Kürün qırağında Yaqub Eyyubova məxsus olan çox böyük bir imarət tikilir. Bu, izləyicilərdən hər halda birinin mənə yazdığı da o, haradan bildim, çünki deyir, orada tanışlar var Yevlağda. Soruşdum ki, harada işləyirsiniz? Adam da onlara deyib ki, orada Kürün qırağında Yaqub Eyyubova bir imarət tikilir,
hər halda sahibi nəyi odur, belə bir. Bu Yevlaxda ola bilər, Yevlaxda ihmal etmirəm nəyini lazımdır adamın, amma bu cür məmurların, ola bilər, prinsipcə orada deyəsən İlham Əliyevin də bir villası vardı, Elmar Vəliyev o vaxtlar tikib ona bağışlamışdı, amma İlham Əliyevin varsa deməli hamısının olmalıdır. Topalaşmalı da bir yerə, prezidentə sədaqətin bir göstəricisi də həm də ondan ölçülür ki, məsələn, İlham Əliyevin Qubada villası varsa, o villanın hansısa kilometr və yaxud 100 metr aralı məsafəsində də yerarxiya qaydasında başqa məmurların villaları yerləşir. Kimə ki, icazə verilir. Əgər sən, məsələn, Qubada mı, ya Qəbələdə mi, İlham Əliyevin villasına yaxın olan, laqda ki, 3 kilometr, 5 kilometr, qədər yaxın olan bir villa dikmək hüququ əldə eləmirsənsə, bu artıq imtiyazdır. Bu artıq, belə deyək də, böyük lütf kimi tanınır ki, mən prezidentlə orada qonşuluqda bir villa dikdirmişəm filan. Belə bir məsələsi var. Yaqub Eyyubovun da görünür, Yevlaxda o həvəslə dikdirdiyi bir villa var ki, amma bunların hamısının adətən nərdə olur, Şamaxıda olur, İsmailıda, Qubada filan belə-belə yerlərdə villaları olur. O cümlədən də Yaqub Eyyubovun. Biz bu Eyyubov haqqında çox danışmadıq ki. Yox, amma bir məsələ də var, ictimai diqqətlə bağlı. Hökumətin daxilində təbii ki, bilirlər. Hamı-hamını çox yaxşı tanıyır. Hamı bilir ki, taş ki, Yaqub Eyyubovun nəyə görə başnazirin birinci müavinidir, onu bilirlər. Hansı mahinasiyaları çevirir, hansı fəaliyyətlərinə görə əvəzsizdir, hansı işlər var ki, onu bu eləyə bilir, amma başqaları eləyə bilmir. Məsələn, əvvəlcədən siz dediniz də, bu Rusiyayla bağlı, xüsusi bağlar olan adamdır, silah alverində, silah ticarətində önəmli yer tutan adamdır. O da böyük bir imtiyaz və etimad göstəricisidir hər halda. Belə münasibətləri hökumət daxilində və hökumətin yüksək dairələrində olan adamlar çox yaxşı bilirlər. Bir də qalır cəmiyyət və hökumətin aşağı təbəqələrində təmsil olunan adamlar. Məsələn, mən qətiyyətlə deyə bilərəm ki, sıravi yapçılar və yaxud sıravi dövlət məmurlarının bir çoxu Yaqub Eyyubovun baş nazirin birinci müavini vəzifəsində əyləşməsini qəribə bir təəssüratla qarşılaya bilər ki, əcəba niyə, yəni nəyinə görə. Amma biz də təbii ki, bu cür məsələləri danışırıq, ictimaiyyəti bilgiləndiririk ki, yüksək dövlət vəzifələrində əyləşən hər bir dövlət məmurunun özünə məxsus olan cinayət bacarıqları, maliyyə cinayətini həyata keçirmək qabiliyyəti və istedadı və bu işləri həyata keçirmək üçün İlham Əliyevdən aldıqları imtiyazlar var. Yoxsa ilk baxışdan bizə əhəmiyyətsiz və mənasız görünən hər hansı bir dövlət adamı, məsələn, o cümlədən də ki, haqqında indi Fikrət bəylə bizim aramızda şəkilini yerləşdirdiyimiz və danışdığımız Yaqub Eyyubov ilk baxışda belə əhəmiyyətsiz adam təsiri bağışlayır ki, niyə bu? Bu kimin nəyinə lazım olub və ya kimin nəyinə lazım ola bilərdi? Amma görürsünüz ki, biz hələ ötəri açığı cəmi bir həftə ərzində eşələdikcə bir xeyli təfərrüatlar ortalığa çıxır ki, niyə Yaqub Eyyubov baş nazirin birinci müavinidir? Bizim də işimiz budur. Biz cəmiyyəti inandırmalıyıq, cəmiyyəti əmin etməliyik ki, orada əyləşənlərin heç biri təsadüfi adamlar deyil, onların hər hansı, hər birinin özünə görə xüsusi bacarıq və qabiliyyətləri var və bu bacarıq və qabiliyyətlərin də nədən ibarət olduğu barədə danışırıq. Ola bilsin ki, bunlar o qədər də pozitiv qarşılanmır ki, yox, onun nəyi bacarıq oldu, nəyi istedad və qabiliyyət oldu ki, söhbət yalnız əsasən inzibati və maliyyə cinayətlərindən gedir, bəs o halda Azərbaycan hökumətinin axilə mahiyyəti budur. Dəyərli izləyicilər, başqa neyinə bilər ki bu adamlar? Bu, Səlcə Kəlmət bəy, yəni indi o sizin bundan öncə o birinci sizə danışsınız ki, dediyiniz kimi, indi bax burada Azərbaycan cəmiyyətində də buna qarşı mübarizə aparan şəxslər var ki, 28 hansı ki iyunda onların, məsələn, cərmələrin ödənilməsində yardım lazımdır. Bax, bugün Azərbaycan hökumətindən, məsələn, bu bizim proqramla bağlı bir çox adamlar əlaqə saxlayır. Yəni, mən aktivləşməni hiss edirəm, hələ baxmayaraq ki, yaydır, baxmayaraq ki, bir çox adamlar istirahətə getmək istəyir və ya istidən, belə deyək ki, bu o qədər aktivlik göstərə bilmir. Yəni ki, hər kəs görür ki,
bu proqramlar vasitəsilə siz demişsiniz, cəmiyyətə çatdırmaq istəyir və Azərbaycanda aktiv təbəqə var ki, buna qarşı mübarizə aparır. Bunlara sözünü deyir. Çünki Azərbaycanda hər insanı sözünü deməyə demək olar ki, imkan vermirlər, mümkün eləmirlər. Adamları susdururlar. Adicə inzibati həbslərlə, inzibati cəzalarla, cərimələrlə insan, amma buna baxmayaraq, məsələn, Xalq Cəbhəsi Partiyası, Milli Şura, digər fəallar yəni gedib və bu adamların hamısı cərimə olur. Və mən də şəxsən özüm müraciət edirəm ki, məsələn, siz görürsünüz ki, əziz tamaşaçılar, əziz Azərbaycan xalqı, Azərbaycan insanı, Yaqub Eyyubovun təşkilə bir oğlu, məsələn, 12 milyon bu hesabına pul keçir, 731 min bunun ağzının təmiridir və digər, yəni baxırsan, obisi qardaşı Yusuf Eyyubov, hansı ki, Xorvatiyada böyük biznesi var, belə deyək ki, Kədə, yeri gəlmişəm, bu adam dişinə o qədər pulu qoyursa, görəsən, saçın düzəltdirəndə ustaya nə qədər pul verir? Yəqin ki, saç dişdən yuxarıdır, hər halda, daha qiymətli olmalıdır. Yəqin ki, o saçı da belə deyək ki, o xüsusi olaraq indi o bir gün o da üzə çıxacaq. Və təsəvvür edin ki, gəlmək, bu qədər qullara qarşı mübarizə aparan insanlara dəstək vermək lazım və mən də səs deyirəm ki, 28 iyunda adamlar istəyir ki, ola bilsin kimləsə gedə bilməz, ola bilsin kimləsə edə bilməz, əlaqə saxlasınlar kampaniyanın təşkilatçılarla və o, yəni, ümumi olaraq mənəm deyə, məsələn, o biznesmenlər əlində də bir böyük pul deyil, 5000 eurodur. Avropada və dünya müxtəlif yerlərində Azərbaycanlılar var ki, hansı ki, hava limanına düşürlər və hava limanına düşən kimi bunları çağırırlar, vətənə xəyanət, o birisi, bu birisi maddələrlə qorxudurlar, 10 min, 20 min pul alırlar, çıxı gedir. Rusiyadan gələn Azərbaycanlıların nə qədər mi pulunu alırlar yola saldı? Yəni, bu onlar üçün böyük bir pul deyil və bu vətəndaşlara yardım eləməlidirlər ki, Azərbaycanda da ən azı kimlərsə etiraz eləsin ki, və bu etirazın nəticəsində Yaqub Eyyubovlar hakimiyyətdən bir qədər çəkinsinlər, biraz, heç olmasa biraz qorxsunlar ki, bu ölkədə kimdirsə bunlara etiraz eləyən var. Bunlar bunu başa düşsünlər və bu etiraz eləyənlərə də dəstək olmaq lazımdır. O şüqaldı Yaqub Eyyubovun özünə, siz Qərmət Bey, ən maraqlı ondan ibarətdir ki, bu adam hələ ki illərdir yığır, 75 yaşı var və yığır. 74. Və bunlar məsələn qanun qəbul edirlər ki, ümumiyyətlə pensiya yaşı bu olmalıdır. O adamlar ki, yəni bunların bu qədər sərvəti var və ən maraqlı odur. Bilirsiniz nədir? Burada biz Yaqub Eyyubovun və digərlərin gəlirlərini belə deyək, ümumi çatdırır xalqa. Belə deyək, ötəri də olsa araşdırdığımız məlumatlar əsasında. Amma bunlar professor. Bax təsəvvür, Yaqub Eyyubov baş nazir müavini kimi pul alır mı? Yaqub Eyyubov təqaüd alır mı? Yəni ki, baş nazir müavinidir, təqaüd düşür, müəllim kimi, bu namizəd kimi, doktor kimi, neçə dənə bunun vəzifəsi var və bütün bu vəzifələrdə təkcə Azərbaycan dövlətinin büdcəsindən Yaqub Eyyubova 10 min manat maaş şəklində, pul şəklində alır. Bunlar o qədərdir ki, məsələn, normal olaraq biz Zelenskini götürsək, Zelenski özünə 500 dollar təxminən bir maaş təyin edirdi da. Yəni, Ukraynanın prezidenti özünə 500 dollar maaş təyin edir. Amma təkcə Yaqub Eyyubovun aylıq maaşı dövlət büdcəsi 10 mindir. Heç olmasa bundan imtina eləmirlər. Bunu bunların hamısının, bir, məsələn, bir 10-15 dənə də bizim bilmədiyimiz vəzifələri var. Açığı bütün o vəzifələr üzrə nəm komissiya sədirliyi, komitə nə bilim mən nəyi, bank nə bilim nəzi bilir. Bütün bunların hamısının üst-üstə gəlsən, bəlkə də bunların Yaqub Eyyubov kimi adamların aylıq maaşı olar 30-40 min manat. Hansına ki, hətta 100 min olsa da bunların ehtiyacı yoxdur. Ehtiyacı yoxdur və bunlar bundan da, yəni təsəvvür edin ki, bunlar nə qədər acıgözlülər ki, bunlar hətta bundan da, məsələn, mən indiyənə qədər eşitləmişəm ki, hansısa bir vəzifəli şəxs, məsələn, Yaqub Eyyubovun bütün nəslinin, indi biz bunu onu müzakirəyik, bütün nəslin milyonerdir da. Yəni, qardaşı, qardaşı, oğlu, oğulları, hamısı. Yəni, adamlar artıq evdə qalmağa ərinirlər, yolda gedirsə, oteldə qalırlar da. Yəni ki, bunlar artıq evdə deyək ki, biz niyə qalmalıyıq şeydə. Yəni, ev bunlara artıqlıq edir, villalar. 250, məsələn, ev buna artıqlıq edir ki, neyirəm 250 evdə qalır? Otel evə yaxındadır. Yəni, bunun qarşılığında bu günə qədər biz eşitləmişik ki, hansısa bir əlil, hansısa bir şəxs, məsələn, tez-tez sosial şəbəkələrdə paylaşırlar ki, birinə göz əməliyyatına ehtiyacı var, 1000 manata, 2000 manata, 3000, mən demirəm 100 min, kiməsə böyrək bağışlasın. Bu adam Kanada'da klinikasıdır, adını qoyur Kanada LTD və təsəvvür edir ki, elə bir liberal ölkənin adına açdığı, liberal ölkədə açdığı klinikada bir Azərbaycanın aparıb bir müalicələtdirmiş ki, sonrasında buna bir əsgər, mən o bir neçə dənə siz də bilirsiniz, bu əsgərlərimiz bizim öldü, hərbçilərimiz öldü. Özü də bu başına daş düşsün, bu pulun əsasən bu
hərbi sənayi, bəli, silah ixalının ixracının qazanıb, əskərləri götürsün, aparsın, müalicələ etdirsin. Heç olmasa bunlar, yəni ki, bilirsiniz, yəni hər şeyi başa düşmək olar, insan xarakteri qulluq olsun. Amma ki, sən bu torpaqdan qazanırsan axı bu pulu. Yəni, sən bu ölkədən bu pulu qazanırsan. Sən bu ölkədən bu pulu qazanırsansa, bir şükran borcu deyək də, bir təşəkkür borcu deyək də. Heç olmasa bu olmalıdır, sən birdən bir əlilə kömək eləməlisən. Bunlar o qədər qulluqlar ki, mən eşitməmişəm indiyənə qədər, bəlkə siz eşidibsiniz. İki desinlər ki, ya Eyüb oğlardan kimsə, hansısa bir şikəstə, əli şikəstə olana bir protest alıblar. Yəni, mən nə bilim, biri gözü, çaş olanın gözünü çarır. Abi, eləməz, cızdağı çıxarırlar, eləməz. Bunların haqqında ümumiyyətlə yoxdur söhbət. Bunlar ümumiyyətlə özlərini elə aparırlar ki, baxın, bunun indi qabaqda gedəni budur da, baş nazirin birinci müavini, baş nazir yox. Baş nazirin birinci müavini ola-ola. Ölkə üçün bu qədər strateji, çox strateji layihələrin üzərində korrupsiya eləyə-eləyə. Baş nazirin müavinləri kimi kim daha çox populyar idi? Məsələn, Abid Şərifov. Və yaxud o birisi, o nə idi o yekəpər, Əli Həsənov. Bunun heç belə heç yerdə adı familiyası getmir də. Sanki belə o deyir, günahkarlar arasında müqəddəs İsa Peyğəmbər dayanırmış kimi. Heç nə ilə əlaqəsi yoxdur, heç kim bunu heç nə də tanımır, bilmir. Başını aşağı salıb güya dövlət işlərindən məşğul olur, amma sən demə, bu məşğul məsələdə deyildiyi kimi, Lətifəsi heç kimə dəyməsin, o cümlədən əlbəttə ya, hörmətli Yaqub müəllimə də dəyməsin, atalar sözüdür, deyir, sən demə, dananın böyüyü damda qalınmış, heç kimi xəbəri yoxmuş. Bu adam Azərbaycan hökumətinin, birbaşa hökumətin, yəni Nazirlər Kabineti birbaşa hökumətin, belə deyək, əsas mərkəzi sayılır hər halda, nazirlər filanlar orada hamısı toplaşır. Azərbaycan hökumətinin ən çox korrupsiyalaşmış və ən məkirli, dəyərli izləyicilər bunu mütləq fərqləndirin. Niyə mən ən məkirli deyirəm? Çünki bu adam ordunun haqqından kəsib özünə var dövlət və sərvət qazanan dövlət məmurlarının ilk sırasında dayanan adamdır. Amma görürsünüz, adı yoxdur heç yerdə. Xüsusi olaraq heç kimin diqqətini cəlb eləmir. O, ruslarda bir söz var, deyir, Niji Travı. Yəni, güya kölkosun arasında gizlənib kimi bir anlamı var, amma dam dolusu toyu varmış. Və beləliklə, dəyərli izləyicilər, bir, çox xahiş edirəm, bu proqramı bəyənin və paylaşın. İki, mütləq və mütləq mənim dediyim Fikrət bəyin də israrla təklif etdiyi həmin o marafana qoşulun, sabah yox, birisi gün olacaq bugün. Bu məsələ ilə bağlı təbii ki, sabahki proqramda da biz xüsusi olaraq qonağımız olacaq, onunla danışacaq bu marafon nə ilə bağlıdır. Detallı şəkildə bir izah eləyəcəyimiz bir qonağımız olacaq sabahki söz arası proqramında, əlbəttə başqa məsələlər haqqında da danışacaq sabahkından. Və üç, növbəti sifət kim olacaq? Mənim ağlıma bir ideya gəlib, düşünürəm ki, Fikrət bəy də onlar razılaşacaq. Bütün bunlar hamısı, məsələn, Oqtay Şirəliyevdən biz danışdıq. Bu, Yaqub müəllimdən danışdıq. Ondan əvvəl bilmirəm ki, ilk Rövnək deyəsində danışmışdıq. Belə demək mümkünsə, güya bunlar İlham Əliyevin komandasının lillənmiş təbəqəsində, köhnədən qalan. Amma bunların axı pəhəpəhlə yeni kadr deyib cəmaatın gözünə soxmaq istədikləri kadrlar da var. Məsələn, Mikayıl Cabbarov kimi. Bəli. Niyə biz Mikayıl Cabbarovu müzakirə eləməyək? Faktik olaraq o halda ki, bu Mikayıl Cabbarov, deyək ki, 10 il bundan əvvəlin Kəmaləddin Heydərovu kimi bir səlahiyyətin daşıyıcısına çevrilib, ona belə imtiyazlar verilib, amma nəyə görə olduğunu çox adam bilmir, yəqin ki. Doğru. Mən təklif eləyirəm ki, növbəti həftədə Mikayıl Cabbarov müəllimi, Azərbaycan müəllimlərinin sabiq lideri, indi də Azərbaycan vergiçilərinin aktual lideri. Keçmiş qoruqçu, bunu da... Keçmiş qoruqçu, qoruqçudan əvvəl də İqtisadi İnkişaf Nazirinin müavini, ondan əvvəl də daha nələr var. Onu gələn həftənin sifət proqramına müzakirə etmişik. Dəyərli izləyicilər, lütfən kimsə Mikayıl Cabbarov haqqında gözlənilən növbəti həftə baş tutacaq proqramla bağlı, daha doğrusu Mikayıl Cabbarovla bağlı bu bizim proqrama nələr isə əlavə eləmək istəyirsə, hesab edirsə ki, elə məlumatlar var ki, onlar açıq deyil, yalnız bu adama məxsusdur, lütfən yazın, göndərin. WhatsApp nömrəmiz var, ora yazılı şəkildə də yaza bilərsiniz və yaxud zəng eləsəz, mən dərhal cavab verəcəm.
Proqramın girişində təxminən 1 saat tamam olandan sonra bir qırıqlıq yarandı. Bu bir texniki problem idi. Buna görə üzr istəyirik. Hər halda internetlə bağlı deyildi. Bizim özümüzdən qaynaqlanan bir texniki problem idi. İnternetlə bağlı olanmazsa ki, zaten Fikret Bey Hollanda'da, mən də Fransa'da. Hər halda üzr istəyirik buna görə də. Əgər sizə yeni bir məlumatlar təqdim edə bildiksə, Azərbaycan hökumətinin birinci müavini haqqında hökumət başçısının, əslində hökumət başçısı İlham Əliyevdir, Novruz Məmmədoğlu belə də. Hər halda da indi protokola görə hökumət başçısı adlanır. Onun birinci müavini haqqında bir təəssürat yarada bildiksə, özümüzü məmnun hesab edəcəyik. Çox sağ olun, dəyərli izləyicilər. Sağ olun, hələlik.